Tovuz rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisindəki fərdi yaşayış evlərinin birindən ümumi dəyəri 25 min manat olan qızıl zinət əşyalarını oğurlamaqda şübhəli bilinən rayon sakinləri saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, zərər çəkənin yetkinlik yaşına çatmayan yaxın qohumu, dostu Aslan Quliyevə evdə külli miqdarda qızıl zinət əşyalarının olduğunu və onları oğurlayaraq satıb çoxlu pul əldə edə biləcəklərini bildirib. Cinayət hadisəsini planlaşdırdıqdan sonra saxlanılan şəxslər gecə saatlarında hadisə yerinə gələrək oğurluq ediblər. Bakıdan qonşuma dedim ki, Xaramgildə qızıl var, gedək onu götürək, gətirək sataq. O da birinci razılaşmadı, sonra dedi, hə, heç nə gedək. Gəldik, götdük. Polis əməkdaşlarının keçirdikləri istintaq əməliyyat tədbirləri nəticəsində qızılın hansı şəhər və rayonlarda satılması da müəyyən edilib. Gecə saat 12 saat olardı, bu çatdıq. Mən çöldə stolpa var, stolpanın dibində gözlədim, bu girdi içəri, götdü, çıxdıq, gəldik, Bakıda birazını çatdıq, qalanı da mən götdüm, gətdim Gədəbəyə, Gədəbəydə bilərcisə vardı, maqazına verdim, qalan biraz da Şəmkirdə, bir də saat var idi, saat da Tovuzda verdik. Hazırda Aslan Quliyev və digər cinayət törətməkdə şübhəli bilinən yetkinlik yaşına çatmayan şəxs maddi sübutlarla birlikdə saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı araşdırmalar davam etdirilir. Saxlanılan şəxslərin analoji cinayətlərə törətdikləri istisna edilmir.